Köhnə Xudat Bələdiyyəsinin ərazisidir. Fərzəli Oba və İdris Oba kəndinin yolu. Hal-hazırda deməli Köhnə Xudat Bələdiyyəsi bütün hər yeri, yolların kənarı, səkilər, qıraqlar, ümumi istifadədə olunan yerlər, hətta bələdiyyələrin özünə məxsus binalar, hər şeyi satdığına görə xalq etiraz eləyir. Bu cəmaat öz etiraz səsini hamıya çatdırmaq istəyir. Təəssüf ki, bu vaxtaya qədər bütün bu gördüyümüz bu yerlər, hamısı hasara alınan yerlər, hamısı, hansı yollarla, hansı şəkildə, hansı formada kimə satılıbsa, sakinlər ondan məlumatsızdır. İndi mən bir qədər bilirəm, yenə də danışacağım. Nə məsələdir? Məsələdir, qardaş, bu torpaqları gələn bələdiyyələr satır. Bir dənə kənddə ürüş yerimiz yoxdur. Mən malqara saxlayan adamam. Bilmirəm harada saxlayımsa. Aparıram malları, yerim yoxdur. Yolun asfaltının ortasına aparım mı? Yoldan 20 metri, 30 metri yeri də satıb. Xahiş edirəm mən yuxarı orqanlardan ürüş yerlərimizi bərpa eləsin. Bu bələdiyyələrə son qoysun üzbaşınalığa. Buna satır, buna satır. Bunun axırı olmalı da olmalı deyil. Kəndçiyəm mən. Harada saxlayayım mən? Xahiş edirəm bunu nəzərə almağa. 10 ildir istifadə elədiyim bələdiyyə torpağı vardı. 78 sol. Aldı, satdı bir Bakılıya əlimdən. 3 dənə məktub göndərdi ki, mənə Hədə Qorxuna ki, yeri boşal. Məktublar da qalıb məndə evdədir. Ki, yeri boşal, bura bələdiyyənin torpağı. Bilmək olmur ki, bu bələdiyyələrin yuxarıda sahibi var, yoxsa yoxdur. Bu üzbaşınalıq başalıb gidir. Gətirib oturtublar bələdiyyə bir xanımı, ya kənddə görsənmir, ya cəmaat arasına çıxmır, ya bir iclas eləmir ki, mən bələdiyyə gəlmişəm. Kim bunu qoydu, haradan seçildi, kim gətirdi bunu? Payıqı çıxarmışlar işdən, bələdiyyəlikdən. Tezdən gəlib oturub yenə üst fəaliyyətin bərpa eləyir. Dövləti pulun mənimsiyir. Xudatdan çıxırsan, Xudatkənd ərazisidir. Düz ləgərin üstünə kimi. Yol qırağı, o tərəfdə satdı, bu tərəfdə bir dənə Xudatkənd sakininin yol qırağında ya obyekti yox, cəla bu kəndə yoxsa yox. Buranı kimə satıb? Burada asarlan. Kimə satıbsa, cəmaatın boyun aparan yeridir. 2003-2003-cü ildən alqı satqı ilə 39 sot torpaq almışam. Bələdiyyə sədri rəhmətə gedib, Əlizə müəllimdən alqı satqı yolu ilə bütün sənədlərim var. Dövlət aktından çıxarış da almışam. Jurnalda öz başına pozunluq eləyib, deyir ki, bələdiyyə pozunluq eləyib, 39 sotu 10 sot eləmək istəyib. Bütün xudakətlilər də bilir ki, bu ərazi 2003-cü ildən mən istifadə edirəm. Burada hörmətli prezidentimiz 169 nəfərindən burada açılış yerində Yalama Parkında burada 169 nəfərdə iştirak eləyib. Hamısı da ətrafdakı bütün ətrafa düzəliş eləyəndə dövlət hökumət şartına hər şey eləyiblər. Ona görə də bunların özbaşınalığı, Faiqin bələdiyyədə işləyib işləməməsi hamı bütün cəmaat görür. İcra nümayəndəsinə də müraciət eləmişəm. Müraciət eləmişəm ki, bu çox özbaşınalıq eləyir. Yolun qorunmaz olağını sənədləşdirib satmaq istəyir. Kimsə buna havadarlıq eləyir. Başa salıb qutarmaq olmaz. Bu üçüncü məhkəmədir mən müraciət eləyirəm. İki dənə məhkəmədə də buna imtina verilə bilə. Hazır ki, bugünkü gündə xaçmaz bir də inzibati məhkəmədə sənədlər tələb olunur ki, sənəd dəyişim. Eyni iş iki yerdə məhkəmədə. Eyni iş iki yerdə baxılır. Baxın dostlar, Bələ Danabaş Respublikasında yaşayırıq. Biz ki, eyni işi iki dənə məhkəmədə baxırlar. İki məhkəmədə baxırlar. Deməli, bu adam, indi mən sakinlərin bildikləri, amma indi özüm deyəcəm. Bu Faiq adında adam, adi bir küçə adamıdır, adi küçə adamı. Dağıstan bir dənə diplomu ilə gəlib, otuzdurulub şəxsən bələdiyyəyə ki, burada, bu hoqqaları yerinə yetirsinlər. Bura baxın, bütün hər yeri satıb hasara aldırıb. Hər yeri. Bax, buranı bağlatdırıb. Buranı indi cəmaat elə bunun üstündə dalaşır. Baxın, qəbistanlıq idi, bura. Mən özüm bu ərazini yaxşı tanıdığım üçün elə rahat da danışıram. Baxın, bura. Bax, bu ağaclar hasara alınan yerin o tərəfi qəbistanlıq idi. Bu adamlar qəbistanlığı da satıblar. Baxın. Hal-hazırda bura bağlanıb ki, bura başqasının yeridir.
Bura qəbristanlıq idi. Burada meşə yaşıllıq zolağı var idi. Belə. Xəsmaz rayonu Köhnə Xudat bələdiyyəsi. Baxın. Və indi məsələ nədədir? Bu bələdiyyə sədri bütün bu boyda cəmaatı bax belə əsəbləşdirir və bu birinci dəfə deyil. Artıq neçənci dəfədir ki, bu cəmaat gəlirik, çəkirik, gedirik. Nə icra hakimiyyətinin vecinə deyil, nə Ədliyyə Nazirliyinin vecinə deyil, o regional Ədliyyə şöbəsinin ki, bələdiyyələrlə iş üzrə onlara baxırlar. İndi bu yol satılanda bu cəmaat məcburdur ki, bu Elnur Rızayevin əkdirdiyi yolkanın dibi ilə malqarasını aparsın. Bunlar da qırılsın, tökülsün. Yəni, belə bir qarşanı burada eləyib bu faiq. Çünki cəmaat da burada niyə aparır? Hamısı aparıb öz yerində saxlayır malqarasını. Çünki örüş yerlərini satıb. Bu adam sıra gün o deputatın qohumuna o yaşıllıq zolağını satmışdı. Eyni bələdiyyədir. Bu da ikinci. Yəni, bunun faktlar tək bunlar deyil. Ümumiyyətlə, adamın ali təhsil məsələsi yoxlanılsa, görəcəklər ki, bu adam heç Dağıstanın qapısından da keçməyib, ancaq Rusiyada institut qutarmağı ilə bağlı kağız alıb. Gəlsin Rusiya danışaq. 5 il əgər institut oxuyubsa, gəlsin danışaq Rusiya. Rus dilində öl kəlməsini bilməyən adamdır. Bunun atasını Rusiya söksən, cavab verə bilmir Rusiya. Amma bax, belə bir hoqqalar durğuzurlar burada. Kimin adamıdır, neyindir, bax, hamısını bilirik. O adamın özünə hörmət elədiyim üçün adını çəkmirəm, hələlik. Amma hələlik. Yəni, bu adam barəsində tədbir görülməsə, mən həqiqətən də adını da çəkəcəm, kimin adamıdır, niyə eləyir, necə eləyir. Baxın, nə bunu icra hakimiyyəti görmür, nə bunu bələdiyyələrlə iş üzrə şöbə görmür. Bu kəndin, bu boyda əhalinin, elə bil, İstifadə edirlər ki, bu adamlar öz qanunları o qədər bilmir. Bu cəmaatı belə günə qoymaq olar. Əgər buranı məntiqlə, bura satıla bilirsə, məntiqlə. Onda belə çıxır ki, bu ərazini sata-sata getməlidirlər. Düzdür, ancaq o tərəfi alan adamlar, hasarı görürsünüz. Bu alan adamlar yol idarəsinin əlindən o boyda çəkdilər qırağa ki, mühafizə zolağıdır, olmaz. Yaxşı, necə olur ki, mənim öz kəndimin sakinini olmaz? Amma Andrey olar. Bu necə olur? Bu qanunda, Milli Məclis qanun çıxaranda orada istisna hallar kimləri qoyub yazıb bizə adda siyahını versinlər ki, bu vəzifəli şəxslərə istisnalar var, bunlar hər şey eləyə bilər. Bu boyda cəmaatı girincə eləyib, bir dənə bu boyda bir şeydir belə, beləcə. Rediska yoxşayır. Baxın. İcra başçısı da Əlbəttə ki, göz yumurlar. Nətə istəsələr, bu cəmaat, ay cəmaat, siz tanıyırsınız bələdiyyədə işləyənləri. Yox. Necə seçkidə olub bu? Yox. Dalında deyənin işləsin. Bunlar geyib dalını başqa yerə sökür, cəmaatı bugünə qoyur. Girincə eləyiblər bir kəndi. Bir bələdiyyənin cəmaatıdır. 3-4 dənə kəndə baxır o bələdiyyə. Hörmətli prezidentimiz malqara verir, saxlasın kəndçilərə. Bunlar buradan ancaq keçir yolumuzu. Ürüş yeri yoxdur, 5-6 kənddə yaşayırız Səlsəbətlikdə. Birində də ürüş yeri yoxdur. Axı bu var idi axı, niyə satdılar? Acı sahəsini nə aparsın, bir tərəflə aparsın, bu malın qarasını? Bütün yollar satılıb. Yoxdur, yol satılanda hara aparsın, mal qarasını nəyə aparsın? Bütün yollar satılıb. Yolun asfaltı mən mal aparım. Bir sözlə deyir ki, kəndçinin əlindən alaq qorpağı. Kəndçi ancaq biz üçün qul kimi işləsin. Ancaq bizə tabi olsun. Özü özünə gidib təsarifatında işləməsin. Yol kəsdəndə sahəyə də gidmək olur. Bu adam burada nə planlaşdırır, nəyi niyə eləyir, nəyi necə eləyir, mən anlamıram. Ancaq axır bu ölkənin bir yiyəsi varsa, rayonu demirəm, rayon heç. Axır bu ölkənin heç olmasa bir yiyəsi varsa, bir adam buna çıxsın, dur desin. Desin, ay bala, belə eləmirlər, bu cür eləmirlər. Belə müsibət olmaz ki, xalqı belə günə qoymaq olar. Yazıqlar səslərini çıxartmırlar, ancaq laf belə də olmaz da, qardaş, bir yerə qədərdir də. Kimlərdir, kimlər gəlir bağlayır, necə bağlayırlar? Hara gedirik bir dənə fındıq, qəbulu, sexi var. Olmaz ya, qardaş, belə bu boyda. Cəmaatın işlədiyi yolları bağlayıblar, sexlər. Bunu kim satır? Baba, bu kişini mən bildiyimə görə deyirəm, mən özüm bu kənddənəm bilirəm. Bu kişinin özünün
2 sot yanında yeri var. Oranı bağlamak istirdi elə belə ki başkasına satmasın. Onu heç vermiyiblər özünə. 2 sot da daha yarım sot yedik ki başkası gelip girmesin. Daha oraya qoq cemaat için kalsın deyip. Elə belə adıma keçirsin hiç olmasa. Hiç yanını da bağlamıram, temiz saxlayıram. Onu mənə vermir. Deyir ki olmaz. Bu boyda sahələri yolu asfaltı içində satıblar. Təsəvvür eləyirsiniz. Qəbistanlığı satıb, bir de kürüyü buldozerini burada. Qəbistanlığı satıb. Ne bura quraba qəbistanlığı idi? Ne bura quraba qəbistanlığı idi? O vaxtı neçənci illərdə isə biz bura bu kənddən mən böyüyəndən sonra o ermənilərin vaxtıdır da. 57 yaşım var. Mən buranı quraba qəbistanlığı kimi tanımışam. Qəbirləri silirlər. Burada sildilər, qəbistanlığı çıxartdılar. Yığdılar sürsümüğüz adı. Orada şəxsən mən belə eşitmişəm ki, o vaxtı 5-ci ildə burada olan o erməni-müsəlman davasında həlak olan türklər bastırılmışdı. Yəni, mən o qəbistanlığı belə eşitmişəm. İndi düzü, yalanı bilmirəm, ancaq orada deyirdilər ki, 5-ci ildəki türklər bastırılıb. Ha. Götürüb qəbirləri dağıtmaqla bu nə istəyir bilmirəm. Bu adamın özünü araşdırmaq lazımdır və inşallah indi cəmaatla da danışmışıq biz bu barədə yuxarı instansiyalara. Müraciət eləyəcək ki, bu adamın özünün hardan gəlib, mənbəyi, mənsəbi bir məlum olsun. Belə şey olar, bu boyda atası yaşında kişilərdir, girincə eləyib salıb bir dənə balaca adam. Bura baxın, sata-sata gedir, iki dənə tarlanın ortasında 2 metrlik yol qoyub. Ay zaman, 2 metrlik, kombayn gedmir oradan. Belə müsibət olar. Bu qədər dostlar. Bura köhnə, bura Xaçmaz rayonunun köhnə Xudat bələdiyyəsidir. Hələ qabaqda bir bələdiyyə binası var idi, onu da satdılar Şəmsəddin Xanbabayeva. Yəni, bunlar hamısı cəmaatın gözünün qabağında baş verib, bəsdir də, buranın bir yiyəsi yoxdur. Sözcə, heçini şey satılıb, havayı satılıb sakin. Ha. Cəmaatın heçini şeyə. Amma halbuki o bina nə idi, cəmaatın da elidir. Yoxdur, bir 50 min versiydi, verən də gildi. 6 minə də, 7 minə də satıb buranı. Elə rəsmiləşdiriblər. O boyda binana, o boyda hektarına yerə. Nə də o, Şəmsəddin Bəqəm güldən gidən o? Buyurun, baxın. Cənab prezident, siqnal istəyirdim, siqnal da verəm. Bax, belə siqnal da verdik, bir dənə baxın.